dinləyicilər, hər vaxtınız xeyir. Bu günlərim yer çərşənbəsidir. Hər birinizin çərşənbəsini və qarşıdan gələn Novruz bayramınızı təbrik edirəm. Və istəyirəm ki, sizinlə maraqlı bir səməni Novruz qonçası hazırlayaq. Əslində, səməninin bəzəldilməsini bundan əvvəlki bir videoda göstərmişəm. Necə səməni qabı hazırlanır. İndi isə bu səməni qabını bu qonçada istifadə edəcəyik. Demək, qeyd etdiyim kimi bizə səməni lazımdır. Mən bunu kötü üzərində eləyəcəm. Əgər kötük yoxdursa, siz onu dik və yaxud da karton üzərində də eləyə bilərsiniz. Amma kötük daha məncə yaxşı görünür. Sonra suvenirlərimiz var. Müğənnilər, belə bir təndirçinin suveniri var. Belə bir qalın kötük var. Mən bunu təsadüfən Mehton Yaxanlıqdan keçərkən bir mağazada gördüm. Belə iki-iki ayrı idi. Və bunları birləşdirəcəm ki, hündür olsun. Beynimizdə deməli, bir konsept yaradırıq, əvvəlcənə necə olacaq. Mən belə bir şey düşünmüşəm ki, bu hissədə səməni, üstdə müğənnilər olacaq, altda təndirçinin olacaq və alınsa burada yer qalsa şokolad düzəcəm. Və həmin müğənnilər üçün demək, yer stent hazırlayacaq. İstəyirəm ki, o qalın olsun, ona görə penoplastdan istifadə edəcəm. Bunun da qalınlığı təqribən 3 cm falan olar. Penoplastın üstlərini və altını kartonla örtəcəm. Çünki mən bunun üzərində qazonu yapışdıracağım və penoplastların, belə penoplastlar var ki, onları klei deyəndə əriyir. Bu da həmin tip penoplastlardandır. Mən bilirəm ki, mən buna qazonu yapışdırarkən çətinlik çəkəcəm. Çünki o əriyəcək, penoplast əyri-üyr olacaq. Və həmçinin kötüyün üstünü yapışdırarkən də çətinlik çəkəcəm. Çünki buradan da əriyib içərisinə girəcək. Ona görə də mən bunun hər tərəfini altından da üstündən də öz ölçüsündə karton kəsirəm. Adi qutular olur, mağazinlərdə çölə qoyurlar. Yəni, o qutuların kardondan eləyə bilərsiniz. Məndə də başqa kardondur. Yəni, kardonun növünün fərqi yoxdur. Bildiyimiz adi kardonlardan eləmək olar. Və bunun da kənarına eyni bunun kənarını örtəcəm və yenə qeyd edirəm. Penoplast əriyəcəkdir. Yenə bunun da kənarını belə bir kardondan örtəcəm. Əslində, mən bunu özüm belə hazırlayanda heç penoplast qoymuram. Belə bunu örtürəm. Daha sonra isə üstündən bunu belə vururam. Ona əlim öyrəşib. Amma ola bilər ki, iki dəfə hazırlayanlar üçün çətin olar. Ona görə mən bu dəfə penoplast üsulundan elədim. Çünki penoplastı uca yapışdıranda burada çətinlik olmur. Rahat bunu qırağına yapışdırmaq olur. Bunu da belə örtəcəyik və bura kötüyün üzərinə qoyacaq. Demək, bunu da belə örtəcəyik və kötüyün üzərinə qoyacaq. Üzərində isə müğənnilər olacaq. İndi əgər alınsa, üzərində başqa bir şey də düşünürəm. Deməli, ən birinci eləyəcəyimiz iş bunu hazırlayaq. Daha sonra kötüyümüzün üzərinə qazon vuracaq, qazonla örtəcəyik və hər şeyi artıq yavaş-yavaş yerinə qoyacaq. Ən çox bu dəqiqə bizdə vaxt aparacaq şey boğulacaq və bunun üzərinə qazon eləyəcəm. Yanına isə bu parçadan eləyəcəm, çünki bu aşağıda olacaq, bu yuxarıda olacaq, qoy belə əlaqəli şəkildə olsun. Burada çətin bir şey yoxdur. Kardonlarımı yapışdıracağım. Penoplast əriyə bilər deyə kleyi penoplastın üzərinə vurmayacağım. Kleyi azacaq kardon üzərinə vurub tez penoplastın üstündə əlimlə saxlayacağım ki, tez qurusun. Daha sonra eyni qaydanın alt kardonu və həmin qayda ilə da yavaş-yavaş yanlarındakı kardonu yapışdıracağım. Və artıq indi siz bunu videoda ətraflı görəcəksiniz. Boşluqlar oldu, çünki mən bunu qısa kəsmişdim üst kardonu. Ona görə də üst səliqəlsizdir deyə bunu alta verəcəm, yəni bu kötüyün üstünə yapışanda baxın burası. Qazon yapışan hissə isə bura olacaq ki, o səliqəsizliyin üzəri örtülsün. Yanlarına isə parça yapışdıracaq. Ona görə də yəni ilk öncə elə kötüyümüzü qazonlayaq, yəni kötüyə qazon vuraq. Çünki mən bu kötükdə qazonu deməyiniz eləyəcəm. Kötüyə səmənin yerini təyin eləyəcəm ki, səməni harada olacaq. Və qazonu elə kəsəcəm ki, səmənin altında artıq qazon olmasın. Çünki onsuz da o qazon ikisinə gedir də, qazonum da olacaqdır. Həmin artıq qalan qazonu bayaq hazırladığım kartonun üzərinə vuracaq.
Demek ki, səmənimin yerini təyin elədim, köklərimin də yerini təyin elədim. Əvvəlcə bunları yapışdıracağım, sonra qazonla orada qalan boşluğa görə qazonu kəsib yapışdıracağım. Demek ki, kökləri bir-birini yapışdırmaq lazımdır. Aldığım silikon kliyi, axırıncı aldığım silikon kliyi hoşuma gəlmir, bəzən qoxur. Bunu gördüm, mən ona güvənə bilmirəm deyə anabola kliyi ilə istifadə edəcəm. Bilirsiniz ki, anabola kliyi üzərində qurulucu spreyi olur. Demek ki, İndi bu kötüyü de buraya yapıştıracağım. Demek ki gördüğünüz gibi, baxın, kötüyü de yapıştı, sənət de yapıştı. İndi qazonu yapıştıracağım, ondan sonra isə davamla gedəcəyik. İstəyirəm ki, bu müğənnilər olan hissədə arxa hissələrinə bir stent hazırlayayım, sanki xalça varmış kimi. Baxın, iki dənə taxta çubuğu götürürəm, adi bir şeydir, parçadan da bir qısov kəsirəm, milli parçadan və yaxud da milli lentinəsə bir şey götürə bilərsiniz. Əvvəlki videoda göstərmişəm, belə bir parçadır, parçanın istənilən yerinə, bəzəyindən götürə bilərsiniz. Və mən belə bir fərqli, burada qırmızıdır deyə fərqli olsun, sanki xalça fərqlidir də, ona görə başqa bir uzorunu götürdüm. İki dənə də çubuğu adi silikon kliyi ilə yanına yapışdırdım və bunu da buradan yapışdıracağım indi. Hələ mən bunu yapışdırmamışam, artıq hər şey yapışandan sonra, yerində oturandan sonra, ondan sonra bunu hazır formada kötüyün üzərinə yapışdıracağım. Və bir də istəyirəm ki, müğənnilərin də oturduğu yerdə nəsə bir xalça kimi bir şey olsun. Baxın. Stendi yapıştırdım. İstəyirəm ki, müğənnilərin oturacağı yerdə sanki xalça kimi bir şey olsun. Parçanı kəsmişəm, qıraqlarından belə saplar çıxarıram. Gördüyünüz bu stendin üstünə qazon, ətrafına isə parça vururuq. Sadəcə olaraq bu videonu çəkəndə həmin anda telefonum söndü və mən edə bilmişəm ki, o hissə çəkilib, amma çəkilməyib. Asandır, yəni qazondan kəsdiyimiz qazondan oraya yapışdırırıq, ətrafına isə parçadan bir qısov kəsib yapışdırırıq. Eynən əvvəlki səməni qabının hazırlanma qaydasında olduğu kimi. Bu stendi yapıştıracağım, her şeyimi yerine koyuram ve stendin yerini müəyyən edirəm. Müəyyən elədikdən sonra isə onu kley vasitəsilə yapıştıracağım. Demek ki, bura 3 dənə belə həsir üçün sanki çəpər var deyə, daha doğrusu çəpər üçün belə üç dənə balaca çubuq yapışdırdım. İndi isə bəzəmə aşamasına keçirəm, yəni artıq güllərlə falan bəzəyəcəm. Burası zövqə görə dəyişir, yəni ürəyiniz necə istəyirsə o formada bəzəyə bilərsiniz. Sadəcə olaraq mən əlimdə olan ləvazimatlarla bəzəyəcəm. Gəlin başlayaq.